cəbhəsi ilə batil cəbhəsi açıq aydın meydanda olub, açıq aydın mübarizə gedir. Onun üçün bu mübarizədə yeganə yol ancaq budur ki, iman əhli müqavimət göstərə, sabit qədəm ola və öz dinindən, imanından, milli mənəvi dəyərləri ətrafında toplaşa və bunun üzərində heç bir şeylə güzəşdə gelməyə. Bunun üzündə heç nə ilə güzəşdə gelməyə və əmin ola ki, Yahuddan və Xristiyanlardan İslam aləminə dost olmaz. Yəni, biz öz torbaqlarımızı ki, azad eləmək istəyirik, qarabağımız bu istiqamətdə və həmin o düşüncələrin qurbanı olub, biz azadlığımızı, torbaqlarımızın rifahını istəyiriksə, bunu biz əmin olmalıyıq. Çünki bu vədəni bizə, bu sözü bizə Allah Taala deyir Qur'an-ı Kərimdə. Vələn ərzə əlkəl yəhud vələn nəsara hətta tətəbi ən millətəni. Ayəni açıq aydın Allah Taala buyurur ki, yəhud və Hristiyan sizdən heç vaxt razı qalmayacaq. Heç vaxt sizi bəyənməyəcək. O zamanı dək ki, siz onların yoluna düşəsiniz. Siz onların dediyini qəbul edəyəsiniz. Sizi öz xətlərindən, öz yollarını çəkənə qədər, özlərini təslim eləməyənə dək, onlar sizdən heç vaxt razı olmayır. Neylə sözlə onları olan qanı, olan döyür. Bu günlər əgər bir adım gəlirsə, sabahları ikinci adımı da atacaq. Əgər razılaşır ki, gəl, sazlı şeyləyə, sülh edək, neynə, 5 dənə səndə qalsın, 5 dənə məndə qalsın, yola gelək, de ki, qan dökülməsin, sazlış olsun, sülh olsun. Bunu Allah bizə vəd edib ki, bu məntiq iflası olub, yəni bir məntiqdir. Bu məntiqlə hədəfə çatmaq mümkündür. Bu məntiqlə azadlığı təmin eləmək, bərpa eləmək mümkündür. Bir dəfəli hamını bilməlidir və qulağında, qəlbində, düşüncəsində həqiq eləməlidir ki, bu tayfada bizə, biz müsəlmanlara heç vaxt dost olmayıb və olmayacaqlar. Biz yalnız öz dinimiz, imanımız, milli mənəvi ətrafında toplaşıb, əl-ələ edib öz həyatımız üzərində durmaqla öz torpaqlarımızı azad eləməliyik inşallah. Biz buna qəti əminik ki, Quds müsəlmanların əsas, əziz, müqəddəs simvolıdır və Qudsa dönəcək, Şuşaya dönəcək. Bunu elə belə də demirik. Necə 24 saatda Kərkük imanla və təqvə ilə azad olundu? 24 saatda. Planlar başlayır. Plan buydu ki, ikinci siyonist rejim, ikinci bir İsrail yaratsınlar, işidin bahsediyinə. 24 saatda qoltuqlarda təhvil verildi, yola salındılar Türkiyə. Bu cürdə əminik ki, inşallah, Qudus da azad olacaq, Şuşa da azad olacaq və bu imandan və təqvadan təbii ki, bəsirət və tədbirlikdən keçir. Bu tədbirlərin önəmi fövqəladədir. Hitlerin hegemon olan bir dövründə Avropada və dünyada az insanlar bu təhlükədən danışırdılar. Amma tarixdə indi o az danışanlara baxıb barmaqla göstərdilər. Çoxluq heç vaxt elə deyim ki, haqlı olsun. Azərbaycan ictimai rəyində də biz çox yaxşı fərq edirik ki, bir günləri bu mövzulara biraz yuxarıdan aşağı baxmaq ənənəsi mövcuddur. Ev yox, yuxarıdan biraz aşağı düşəcəklər. Hər şeyin vaxtı var, inşallah. Allah özü böyükdür. Allah həmişə haqq olan azim, nəhaqq olan çoxa qalib eləyib. Siz Peyğəmbər əleyhissalamın müharibələrini, döyüşlərini nəzər çox daim Peyğəmbər əleyhissalam azılıqla çoxluğa qalib gəlir. Əgər bugün bütün istismarçı imperial qüvvələr başqa Amerika, Rusiya, Fransa və digər qüvvələr olmaqla ki, beynəlxalq siyamizmin arxasında dayanır. Bizim darıxanımız Allahdır. Biz Allah'a söykənib, son damla qanımıza qədər haqqımızdan, təcavüzdən, ehtiraz edib haqqımızdan müdafiə edəcəyik. Və mən də ümid deyirəm, ümidvarəm inşallah ki, Qarabağında bütün da azadlığı yaxın gələcəkdədir. Çox ətraflı burada çıxışlar oldu ki, əsrin müqabiləsi, mən deyirəm ki, əsrin faciəsidir. Sadəcə bununla insanların gözünü qorxutmaq istəyirlər. Bizim heç nədən qorxumuz yoxdur və Azərbaycanın qəhrəman qədri bir an xalqı. Əgər torpağının azadlığını
həyata keçirmək istəyirsə, İmam Hüseyn məktəbinə nəzər eləməlidir. İmam Hüseyn məktəbi bu millətin içərisində cilvələnməlidir və xalq qətiyyətlə o sözünə deməlidir. İsrailin, Yahudilərin tələsi torpaqlarında apardıqları siyasətdə bu günləri ermənilər Qarabağda aparırlar. Qanunsuz bəskunlaşma, kənardan köçürmə, təsarrufat yaratma, ev dikmə, abidələri dağıtma, izi itirmə, oradan götürür ermənilər. Və onun arxayında onlardakı, necə ki İsrail 70 il ərzində istədiyini eləndə bu günlərdə ona keçir və artıq yeni bir Fələstin şəhəri, obası haqqında düşünürlər. Ermənilər də onların ruhlarındadır ki, elə olacaqdır ki, o Qarabağda yeni bir Qarabağ quracaqlar, haradasa ki, bunlar köşkünə geçsinlər, dedik ki, vururuq da həriyyətə. İndi oxuyuruq, şəhid ağdan istiqamətində qarbi şəhidimiz oldu. Bizlər də nə qədər bunu davam elətdirməliyik burada. Ona görə də bir məlum şəkildə hər kəs, Azərbaycan fəaliyyət təşkilatları da, ziyanlar da, ictimai xadimlər də, təşkilatlar da, hamısı bu prosesin qarşısı amaçlı adımları atmalıdır, mövqeyə tutmalıdır, təbliğatlar atmalıdır və müharibəmizi başlamalıyıq. Bu müharibəni başlayıb, məlum olsaq da bizim qələbəmizdir müharibədir. Bunu bütün dünya bilsin, hamı bilsin bunu. Nə qədər qorxa-qorxa biz bunlar yanaşacaq burada. Bax, burada döyüşə oturubdur, döyüşdən oturubdur. Rafiq Bey oturubdur, Mikhailov. Qaradağlının müdafiəsində 42 erməni hamının gözünün qarşısında öldürüldü, hamı təsdiq edir, kəndi cəmaat təsdiq edir onu. Ermənin dəhşətini görübdü, 45 gün əsirlikdə qalıb ermənilər. Yenə də deyirdim, qardaş, müharibəmizə giririk, başlayırıq biz burada. Niyə birisi, niyə məlum olur? Məlumiyyət yoxdur burada, qələbədir bizim. İkincisi, hətta da məlum olsa o bizim qələbəmiz olacaq. Yəni, ona görə də bu əhvaldır, yəni hər kəs əhvaldır, yoxsa cici-bacı alaq, gəlsinlər, gəlsinlər, bu sürü platforması, bu it platforması, bu nəmrinə platforması. Hamı da qıraqda ağlı şəkildə durub burası, görə Qarabağ təşkilatı nə deyəcək, hələ deyirlər, gələ eləmi, ne gələ eləyir? Gələ eləyəcəyiniz yaxşı olar. Biz dedik, amma eləyirik, nə eləyəcək? Çünki artıq neçəniz ildir ki, biz yıxışırdıq, məyəllatlarımızı verdik, sözümüzü deyirik. Artıq dünya da başlayıb dərk eləməyə, güc gününün əhəmiyyə. Güc gününün haqqını, ədalətini dərk eləməyə başlayıb. Və mütələqin dünya, mütələqin insanlar görürlər ki, haqq vardadır, ədalət vardadır, zalim vardadır, zülm vardadır. Bu bir tərəfdən yaxşıdır. Mən elə başa düşürəm ki, güc günü deyilən anlayış, bu həm də İslam dünyasının birliyinə çağırmışdır. Bu ilə bərabər Qüds günü sözü, ümumiyyətlə, bu işğal altında olan Fələstin torpaqları, Qüds günü, Qüds, Beytül Müqəddəs, bu bəşəriyyətin ağrısıdır. Və mən çox arzu edirəm ki, və təsəvvür edin ki, insanın əlində tikan batır. Çox ağrıyır. Amma başqa bir ağrıda var. O tükanın çıxma ağrısı, o çıxma ağrısı bəlkə də bir şirin ağrıdır. Arzu edirəm ki, həmən tükanın çıxma şirin ağrısını bizə nəzir olsun. Bu günlərə gəl biz Qarabağda şahidik ki, işqarla, zoraçlarla, ermənilərin təcavüzünə şahidik təbiətən. O vaxt ki, İmam Xomeyni elan etdirək ki, əgər bu tüskünü bir sembolduysan onların İttihadına, vəhdətinə və biz əgər bir barmaqlarımız bağlanıb və bir yumruq həkimi olsaydı qasidlərin, seyfimizlərin qabağında onda heç kəs sözünə sürət verənməzdir ki, bizim əziz torpaqlarımızı, Azərbaycan torpaqlarına hətta bir biz deyərik, kəz baxsın və ona başqa bir gözdən baxsın, onda qalanış sözünə sürət verər deməli işgalcıları Azərbaycan torpağına tərəf gəlsinlər. Biz niyə həmşə Qüds-dən danışırıq? Axı, qeyd olun ki, Qüds simvoldur, Qüds coğrafi anlamda deyil. Bu günləri Qüds-dən danışırıqsa, demək elə Kəşmir-dən danışırıq, elə Fələstindən yox, elə danışırıq Yəməndən, elə danışırıq Qarabağdan, Kosova'dan danışırıq. Hər yerdə ki, zülüm var, hər yerdə ki, təcavüz var, hər yerdə ki, haqsızlıq var. Biz ondan danışırıq. Amma çox təəssüf edirik ki, bu iki gündə də istər fərd olaraq, istər hakimiyyət olaraq, dövlət olaraq dediklərimizlə, əməllərimiz üst-üstə düşmür.
Və bunların mahkəməsində bu qərarlar var yəni. Bu proses ki, Allah demişdir, bu cəhətlər əgər batil, elmlər batil rəqamətlər olsa, haqq gəlmək batil qanadan gedəcək, o batil məhz olmağa məhkumdur. Bu ki, xəyal arasında oturdular, gəlbilər, bunların tərəfdaşları, qan qurumlar, onlar qələt edirlər. Böyüyən sözü bu idi ki, dedi, heç bir qələt edilməzdir. Eyə də bilmədilər, eyə də bilmədilər. Biz də əlbizdə bir taş qurusu, bu kafir başına atmağa atırıq. Dəstək verir ki, heç bir qələt edilməzdir.